Güven test toplusunda üfüge istikamette ve üfüge bucak altında atılmış cismin hareketi adlı mevzuyla devam edirik. Odur ki, başlayaq birinci sualdan. Müəyyən hündürlükdən üfüge istikamette atılmış cismin sürətini 5 dəfə azaltdıqda onun uçuş müddəti necə dəyişər? Uçuş müddəti üfüge istikamette atılmış cisim üçün başlanğıc sürətdən asılı deyil. Bəs bunu hardan bilirik? Cisim tutalım ki, müəyyən H hündürlüyündən aşağı doğru, daha doğrusu üfüqi istiqamətdə atılmışdır. Yəni cisim tutalım ki, bu istiqamətdə atılıb. İndi cisimin hərəkəti iki cür hərəkətdə xarakterizə olunur. Belə deyək ki, üfüqi istiqamətdə atılan cisimin hərəkətinə iki cür baxılır. Birincisi, cisim aşağı doğru sərbəst düşmə hərəkəti icra edir. Yəni belə deyək ki, cisim sağ tərəfə doğru bərabər sürətlə hərəkət edən zaman aşağı doğru da sərbəst düşmə hərəkəti icra edir. Buna Vx desək, digərinə isə Vy desək, deyərik ki, Vy, yəni Y oxu üzərində sürətin proyeksiyası get-gedə artır. Yəni cisim aşağı doğru sərbəst düşmə hərəkəti icra edir. Bəs bu düşmə müddətini necə tapırdıq? Bax, sərbəst düşmə hərəkətində düşmə müddətini T bərabərdir kök altında 2H bölünsün J düsturuyla tapırdıq. Deməli biz buradan görürük ki, cismin aşağı düşməsi üçün sərf olunan zaman müddəti hündürlükdən asılıdır. Yəni burada başlanğıc sürətdən hər hansı bir asılılığı yoxdur. Başlanğıc sürəti artırsaq da, azaltsaq da bu cisim aşağı doğru sərbəst düşmə hərəkəti icra edir. O zaman bu cismin düşmə müddəti belə deyək ki, başlanğıc sürətdən asılı deyildir. Ona görə də dəyişməz deyərik və sualımızın cavabı C variantı olmuş olar. İkinci sualda, müəyyən hündürlükdən üfüqi istiqamətdə atılmış cismin başlanğıc sürətini 3 dəfə artırdıqda onun uçuş məsafəsi necə dəyişər? Bəli, uçuş məsafəsi dəyişə bilər. Çünki uçuş məsafəsi s x yazsaq bərabərdir vx vurulsun t. Burada s, x nədir, v, x nədir bunları aydınlaşdırmağa çalışaq. Cisim müəyyən v0 başlanğıc sürəti ilə atıldığı zaman sağa doğru bu cisim bərabər sürətlə hərəkət edir. Yəni sağa doğru gəlir, həm də cisim aşağı doğru düşür də. Aşağı doğru isə sərbəst düşmə hərəkəti icra edir. Amma sağa doğru gedəndə bu sürətinin proyeksiyası dəyişmir. Yəni hər yerdə vx-dir. Vx-dir, burada da vx-dir. Yəni x oxu istiqamətində olan sürətin proyeksiyası dəyişmir. Və buradan bura qədər, yəni atıldığı nöqtədən, təbii ki, x oxu üzərindəki qiymət nəzərdə tutulur, düşdüyü nöqtəyə qədər olan məsafə uçuş məsafəsi deyirlər və sx şəklində göstərilir. Və həmən sx buradakı sürətdən düz mütənasib asılıdır. Yəni başlanğıc sürəti əgər 3 dəfə artırırıqsa, o zaman buradakı uçuş məsafəsində 3 dəfə artırırıq deməkdir. Yəni sualımızın cavabı D variantı olacaqdır. Üçüncü sualda verilmiş trayektoriya üzrə hərəkət edən cismin M nöqtəsində təcili hansı istiqamətdə yönələr? Təcil sərbəst düşmə təcilidir və sərbəst düşmə təcili həmişə yerin mərkəzinə doğru yönəlir. Yəni aşağı doğru yönəlir. Davam edirik ki, dördüncü sualda. Qeyd olunmuş trayektoriya üzrə hərəkət edən cismə K nöqtəsində keçən anda təsir edən ağırlıq qüvvəsi hansı istiqamətdə yönəlir? Ağırlıq qüvvəsi həmişə və həmişə və həmişə yerin mərkəzinə doğru yönəlir. Yəni buradakı dörd istiqamətində yönəlməlidir. Davam edirik 5-ci sualda. Müəyyən H hündürlüyündən sürətlə üfüqi atılmış cismin uçuş müddəti hansı kəmiyyətlərdən asılıdır? Uçuş müddəti üçün T bərabərdir. Kök altında 2H bölünsün J yazacağıq. Və deyəcəyik ki, cisim müəyyən hündürlükdən üfüqi istiqamətdə atılıbsa, onun uçuş müddəti yalnız hündürlükdən asılıdır. Cismin atıldığı hündürlükdən asılıdır. Cismin başlanğıc sürətindən və yaxud da kütləsindən asılı deyil. Yəni sualımızın cavabı yalnız 2 olmalıdır. Davam edirik 6-cı sualla. Müəyyən hündürlükdən üfüqi istiqamətdə atılmış cismin V0 başlanğıc sürətini müəyyən edin deyə bizdən soruşur.
Baxalım indi. Bax, mən bayaq demişdim ki, x oxu istiqamətində olan sürətin qiyməti heç bir vaxt dəyişmir. Yəni burada da x oxu istiqamətində olan sürətin qiyməti 20-dirsə, burada da sürətin x oxu üzərindəki proyeksiyası 20-dir. Burada da sürətin x oxu üzərindəki proyeksiyası 20-dir. Amma ən hündür nöqtədə sürətin y oxu üzərindəki proyeksiyası nə olar? Demişdi ki, sərbəst düşmə hərəkəti icra edir. Yəni cisim əgər sərbəst düşürsə, həmən sərbəst düşən cismin başlanğıc sürəti 0 olmalıdır. Yəni y oxu üzərindəki sürətin proyeksiyası 0-dır. Bəs x oxu üzərindəki sürətin proyeksiyası nəyə bərabərdir? Demişdi ki, dəyişmir və bu 20-yə bərabərdir. O zaman bu 0-dır, bu da 20-dir. Əlimizdə həmən 20 qalmış oldu və sualımızın cavabı 20 metr bölü saniyə olacaqdır. 7-ci sualda 45 metr hündürlükdən üfüqi istiqamətdə 20 metr bölü saniyə sürətlə atılan cismin uçuş müddətini hesablayın. Uçuş müddətini t bərabərdir kök altında 2h bölünsün j düsturu ilə müəyyən edirik. Yəni burada hansı başlanğıc sürətlə atılmasından asılı olmayaraq uçuş müddəti bu düsturla hesablanacaq. Çünki deyirəm ki, cisim sağa doğru bərabər sürətdə, aşağı doğru isə sərbəst düşmə hərəkəti icra edir. O zaman yazıram kök altında 2 vurulsun. Hündürlüyün qiyməti 45, sərbəst düşmə təzyiqinin qiyməti isə 10-dur. 2-ni 45-ə vuraraq 90 və 10-a bölərək 9 olar. 9-dan isə kök alarıq və keçən zaman müddətinin 3 saniyəyə bərabər olduğunu görmüş olarıq. Yəni cismin uçuş müddəti 3 saniyə olmuş olar. 8-ci sualda müəyyən hündürlükdən üfüqi istiqamətdə atılmış cismin atılma hündürlüyünü 4 dəfə azaltsaq, uçuş müddəti necə dəyişər? Təkrardan t bərabərdir kök altında 2h bölünsün j düsturundan istifadə edəcəyik. Yazaq t bərabərdir kökdə 2h bölünsün j. Bizə deyir ki, hündürlüyü 4 dəfə azaltsaq. Baxın, buradakı hündürlüyü əgər 4 dəfə azaldıramsa, burada kök olduğu üçün 4-ün kökü 2-dir. Yəni bura 2 dəfə azalmalıdır. O zaman sualımızın cavabı Y variantıdır deyə bilərik. 9-cu sualla davam edirik. Üfüqlə verilən bucaq altında atılan cismin uçuş məsafəsini 4 dəfə artırmaq üçün onun başlanğıc sürətini necə artırmaq lazımdır? Burada üfüqlə cisim deməli üfüqə bucaq altında atılır. Üfüqə bucaq altında atılan cismin uçuş məsafəsi üçün Vx vurulsun T uçuş yazılır. Bərabərdir. Vx'in yerine V0 kosinus alfa, T uçuşun yerine ise 2V0 sinus alfa bölünsün J yazırıq. Ve burada V0'ı V0'a vururuq ve neticede 2V0 sinus alfa kosinus alfa. Demek ki burada V0'ı V0'a vuranda V0'ın kvadratı alınır. Vurulsun 2 sinus alfa kosinus alfa, bu da sinus 2 alfa demektir. Bölünsün J yazabiliriz. Yani demek istediğimiz odur ki, uçuş mesafesi sürətin başlanğıc qiymətinin kvadratı ilə mütənasibdir. Deməli, uçuş məsafəsini 4 dəfə artırmaq istəyiriksə, buradakı sürəti 2 dəfə artıra bilərik. Çünki 2-nin kvadratı 4 olacaq. Nəticədə, biz başlanğıc sürəti 2 dəfə artırmalıyıq ki, uçuş məsafəsi 4 dəfə artmış olsun. Ona görə də sualımızın cavabı A variantıdır deyə bilərik. Və davam edərik 10-cu sualla. Üfüqə nəzərən alfa bərabərdir 37 dərəcə bucaq altında, V0 bərabərdir 50 metr bölü saniyə başlanğıc sürət ilə atılmış cismin yerə düşdüyü andakı sürətini hesablayın deyir bizə. Üfüqə nəzərən 37 dərəcə bucaq altında atılıb. Deməli, belə bir şey deməyimiz lazımdır. Cisim üfüqə nəzərən bucaq altında atılıbsa, hansı sürətlə atılıbsa, həmən sürətlə də yerə dəyməlidir. Əgər cisim V0 bərabərdir 50 metr bölü saniyə sürətlə üfüqə nəzərən bucaq altında atılmışdırsa, o zaman onun yerə dəyən andakı sürəti də 50 metr bölü saniyəyə bərabər olacaqdır. Yəni, sualımızın cavabı D variantıdır. Yəni, burada artıq hesablamalara girməyə ehtiyacımız yoxdur. Hansı sürətlə atılıbsa, həmən sürətlə də yerə dəyəcəyini biz bilməliyik. 11-ci sualda. Üfüqlə bucaq altında atılan cismin başlanğıc sürət vektoru təsvir olunmuşdur. A nöqtəsində cismin sürətini hesablayın.
Bax, cismin hərəkətini iki cür müəyyən edirik. Bu deməli iki cür deyəndə bunlardan sürətindən biri x oxu üzərindəki sürətidir. Digəri isə y oxu üzərindəki sürətidir. Yəni y bunları ayrı-ayrıca çəkək. Bax, bu y oxu üzərində olan sürətidir. Hansı istiqamətdədir? Yuxarı doğrudur. Yuxarı doğru qalxdıqca cismin sürəti nə olur? Azalır da, düzdürmü? Əlimizdən topu yuxarı doğru atsaq, yuxarı doğru atdığımız top gedib müəyyən bir yerdə dayanacaq. Yəni ən maksimal hündürlükdə dayanacaq və həmən nöqtədə sürətin y oxu üzərindəki proyeksiya sıfıra bərabər olacaq. Amma cismə x oxu istiqamətində hər hansı bir qüvvə tətbiq olunmadığından dolayı onun x oxu üzərindəki sürətinin proyeksiyası dəyişməyəcək. Yəni x oxu üzərində sürətin proyeksiyası 30-dursa, elə 30 metr bölü saniyə olaraq da qalacaqdır. Demək istədiyimiz odur ki, cisim yuxarı doğru qalxdıqca y oxu üzərindəki sürətin proyeksiyası azalır və nəticədə A nöqtəsində y oxu üzərindəki sürətin proyeksiyası sıfıra bərabər olmuş olur. Lakin burada x oxu üzərində sürətin proyeksiyası var və həmən qiymət dəyişməməlidir, 30 olaraq da qalmalıdır. O zaman deməli A nöqtəsindəki sürət elə vx-ə bərabərdir və 30 metr bölü saniyədir deyə bilərik. Davam edirik 12-ci sualla. 12-ci sualda deyir ki, uçuş məsafəsinin maksimum olması üçün cismi üfüqə nəzərən neçə dərəcə bucaq altında atmaq lazımdır? Uçuş məsafəsi üçün bayaq bir düstur yazmışdıq. S uçuş bərabərdir. Üfüqə bucaq altında atılan cisimlər üçün V sıfırın kvadratı vurulsun. Sinus 2 alfa bölünsün J yazmışdıq. İndi belə bir şey düşünə bilərik. Uçuş məsafəsinin maksimum olması üçün bu hissə maksimum olmalıdır. Sinus 2 alfa nə zaman ən böyük olar? Bu hissə, yəni sinus 90-da 1 aldığı üçün bu hissə sinus 90 olmalıdır. Amma diqqət yetirin, bura 2 alfadır. O zaman 2 alfa bərabərdir 90 dərəcə olmalıdır. Nəticədə buradan alfa bucağının 92-yə bölərik və 45 dərəcə olduğunu taparıq. Yəni uçuş məsafəsinin maksimum olması üçün üfüqə nəzərən bucaq altında atılan cismin belə deyək ki, üfüqlə yaratdığı bucaq 45 dərəcə olmalıdır. Yəni sualımızın cavabı B variantıdır deyə bilərik. 13-cü sualda müəyyən sürətlə yer səthindən üfüqə nəzərən 30 dərəcə bucaq altında atılmış cismin atıldıqdan 3 saniyə sonra sürətinin üfüqi toplananı 20 metr bölü saniyə olarsa, atılma anında həmin toplananın ədədi qiyməti nə qədər olar deyə bizdən soruşur. Baxın, demişdik ki, cisim əgər müəyyən sürətlə üfüqə nəzərən bucaq altında atılıbsa, onun sürətinin üfüqi toplananı, yəni Vx dəyişmir. Burada da Vx-in qiyməti 20-dir. Burada da Vx-in qiyməti 20-dir. Burada da Vx-in qiyməti 20-dir. Yəni bu Vx hər yerdə saxlanır. Buna deyirik sürətin üfüqi toplananı və sürətin üfüqi toplananı. Başlanğıcda 20-dirsə, sonda da 20 olacaq və yaxud da burada da 20 olacaq, burada da 20 olacaq. Bütün nöqtələrdə sürətin üfüqi toplananı 20 metr bölü saniyəyə bərabər olacaqdır deyə bilərik. Beləliklə A variantında olan sualların hamısına bakmış olduk ve keçid edirik B variantında olan sualların izahına. Üfüqi istiqamətdə bərabər sürətlə uçan vertolyotdan şaquli düşən cismin hərəkət trayektoriyası pilota nəzərən necə olar deyə bizdən soruşur. Pilota nəzərən, bax, pilot bu istiqamətdə tutalım ki, V sürəti ilə uçur. Düzdürmü? Əlindən cismi sərbəst buraxdığı anda cismi əslində sərbəst buraxır, amma cisim yerə nəzərən, bax, bu istiqamətdə uçmağa başlayır yerə nəzərən. Çünki yerdə duran müşahidəçi cismin uçduğunu görəcək. Bax, bu istiqamətdə. Çünki vertolyot gedirdi bir sürət var idi axı. Vertolyotdan gedib buraxdığı anda yerdə duran tamaşaçıya görə, müşahidəçiyə görə bu şəkildə bir yol izləyəcək. Amma vertolyotda baxan adama görə deyir ki, bu da V sürəti ilə gedir. Oradakı cismi buraxdığı anda o da V sürəti ilə gedəcək. Və nəticədə belə deyək ki, vertolyotdan baxan adama görə bu cisim düz xətli bir trayektoriya izləyərək yerə düşəcəkdir deyə bilərik.
Yəni vertolyotdan baxan adama görə bu şəkildə, yerdən baxan adama görə isə bu şəkildə bir trayektoriya izləyəcəkdir deyə bilərik. İkinci sualda müəyyən yüksəklikdən üfüqi atılmış cismin A nöqtəsində yekun sürətinin ifadəsi hansıdır? Biz bilməliyik ki, sürətin x oxu üzərində proyeksiyası dəyişmir. Yəni sürətin üfüqi toplananı burada da V0-a bərabərdir. Burada V0 idisə, burada da V0-dır. Lakin burada sürətin y oxu üzərindəki proyeksiyası dəyişir. Cisim tutalım ki, müəyyən hündürlükdən sərbəst düşmə hərəkəti icra edir. O zaman sürəti üçün nə yaza bilərik? V bərabərdir. JT yazırdıq. Ümumi tənlik V bərabərdir. V0 üstə gəlinsin JT idi. Lakin sürətin başlanğıc qiyməti, yəni söhbət aşağı düşən zaman gedir. Buradakı V0-dan getmir söhbət. Cisim aşağı doğru sərbəst düşmə hərəkəti icra edir. Ona görə başlanğıc sürəti 0-dır. Yəni V-ni yerinə biz JT yaza bilərik. Tamam, o zaman buradakı sürətin qiyməti belə deyək ki, JT-yə bərabərdir. İndi baxın, bu tərəfə doğru V0 var, bu tərəfə doğru JT-si var. O zaman buradan biz sürətin ümumi qiyməti Pifaqordan V0-ın kvadratı üstü gəlinsin J kvadratı T kvadratı ala bilərik. Ay müəllim, bunu hardan tapdıq desəniz, baxın, tutalım ki, biri bu tərəfə 4-dür, biri də bu tərəfə 3-dür. Bunun ikisinin toplamı nə qədər olar? Deyirsiniz ki, 5 olar. Pifaqordan 4-ün kvadratı üstə gəlinsin. 3-ün kvadratını kök altına alarsınız. Yəni 4-ün kvadratı 16, 3-ün kvadratı 9, 16-ya 9 gəldi. 25 və 25-dən kök 5 çıxmış olar. Burada da eynisini yazdıq. Bunun birincinin kvadratı üstə gəlinsin, ikincinin kvadratı. Yəni V0 kvadratı üstə gəlinsin, J kvadratı, T kvadratı sualımızın cavabı olmalıdır. Üçüncü sualda üfüqə bucaq altında atılmış cismin trayektoriyası təsvir edilmişdir. Trayektoriyasının A nöqtəsində cismin sürətinin və cismə təsir edən əvəzləyici qüvvənin istiqamətlərini müəyyən edin. Cismin sürətinin istiqaməti sağ tərəfə doğrudur. Çünki A nöqtəsində maksimum yüksəklikdə onun sürətinin y oxu üzərində proyeksiyası yoxdur. Yalnız x oxu üzərində sürətinin proyeksiyası var. Və sürətinin istiqaməti o istiqamətdə sərbəst düşmə təcili isə aşağı doğru, eyni zamanda ağırlıq qüvvəsi də cismə aşağı doğru tətbiq olunur. Yəni sürəti sağa doğru, qüvvə isə aşağı doğru olacaq və nəticədə sualımızın cavabı C variantıdır deyə bilərik. Yəni aşağı doğru tətbiq olunan qüvvə ağırlıq qüvvəsidir orada. Dördüncü sualda cisim 20 metr bölü saniyə başlanğıc sürətlə üfüqlə 37 dərəcə bucaq altında atılır. Bu cismin maksimal qalxma hündürlüyündə sürətini hesablayın deyə bizdən soruşur. Burada bir dənə şəkil çəkməyə çalışaq. Tutalım ki, cisim bu şəkildə atıldı. Aha. Bu cismin maksimal qalxma hündürlüyündə. Maksimal qalxma hündürlüyündə dedik ki, sürətin yalnız üfüqi toplananı var. Vy yoxdur. Çünki maksimum yuxarı qalxıb burada yalnız Vx var. Vx-i də biz Vx bərabərdir. V0 vurulsun kosinus alfadan hesablaya bilərik. Buradan Vx bərabərdir. Sürətin başlanğıc qiyməti 20-dir. Kosinus 37-də isə 0,8 alır. O zaman 20-ni 0,8-ə vurarıq və sürətin üfüqi toplanananın 16 metr bölü saniyə olduğunu tapa bilərik. Yəni sualımızın cavabı D variantı olacaqdır. Davam edirik 5-ci sualla. Üfüqə bucaq altında atılmış cismin uçuş müddəti 8 saniyə olmuşdur. Bu cismin maksimal qalxma hündürlüyü nə qədər olmuşdur? Üfüqə bucaq altında atılmış cisim əgər uçuş müddəti 8 saniyə olmuşdursa, o zaman biz deyə bilərik ki, bu 4 saniyəyə yuxarı qalxıb, 4 saniyəyə də aşağı düşüb. Baxın, deyirəm ki, 4 saniyəyə aşağı düşüb. O zaman mən buradan h-ı tapa bilərəm. Deyərəm h bərabərdir jt kvadratı bölünsün 2-dən, t-nin yerinə 4 yazarıq. Çünki 4 saniyəyə qalxıb, 4 saniyəyə düşüb. Yazıram 10 vurulsun, 4-ün kvadratı bölünsün 2. 4-ün kvadratı 16, onu 16-ya vurduq. 160, 160-ı da 2-yə böldük və nəticədə buradan maksimal qalxma hündürlüyünün 80 metrə bərabər olmuş olduğunu görürük. 6-cı sualda. Üfüqə 53 dərəcə bucaq altında atılmış cismin başlanğıc sürəti 20 metr bölü saniyə olarsa, bu cismin uçuş müddətini hesablayın deyir bizə. Deməli, cismi təkrardan çəkməyə çalışaq burada. Deyir ki, üfüqə 53 dərəcə bucaq altında atılır. Yaxşı, atılsın.
Bu şəkildə bir yol izlədiyini düşünək. Buradakı bucaq 53 dərəcədir deyir bizə. Və başlanğıc sürəti 20 metr bölü saniyədir deyir. O zaman yazıram V0 bərabərdir 20. Bizdən nəyi istəyir? Uçuş müddətini istəyir. Birinci növbədə V0 Y-i hesablayaq. Yazıram V0 Y bərabərdir V0 sinus alfa. Buradan V0 Y, yəni sürətin Y oxu üzərindəki proyeksiyası. 20 vurulsun, sinus alfanın qiyməti də 0,8-dir. 20-ni 0,8-a vurarıq və buradan V0 Y-in 16 metr bölü saniyə olacağını görə bilərik. Yəni sürətin başlanğıc qiymətinin Y oxu üzərindəki proyeksiyası 16 metr bölü saniyədir. Uçuş müddətini tapmaq üçün də T bərabərdir 2V0 Y bölünsün J düsturundan istifadə edəcək. Bərabərdir 2 vurulsun 16 bölünsün 10. 32-ni də 10-a bölərik. Nəticədə sualımızın cavabı 3,2 saniyə olar. Yəni A variantı olmuş olacaqdır. 7-ci sualda. Müəyyən hündürlükdən üfüqi istiqamətdə atılan cismin başlanğıc sürətini 80% azaltsaq, uçuş məsafəsi necə dəyişər? 80% azaltma demək 100 bölünsün, 100 çıxılsın 80. Yəni n faiz azalmanın düsturu bu şəkildədir. Buradan 100 bölünsün 20, o da olar 5. Yəni 80% azalma 5 dəfə azalma deməkdir. Cismin başlanğıc sürətini 5 dəfə azaltsaq, görək uçuş məsafəsi necə dəyişər? Müəyyən hündürlükdən atılmış cisim üçün S bərabərdir, Vx vurulsun T şəklində yazılır. Əgər biz başlanğıc sürətini 80%, yəni 5 dəfə azaldırıqsa, o zaman uçuş məsafəsinin də 5 dəfə azalacağını deməliyik. Yəni sualımızın cavabı D variantı olacaqdır. 8-ci sualda 80 metr hündürlükdən 10 metr bölü saniyə sürətlə üfüqi istiqamətdə atılan cismin uçuş məsafəsini hesablayın. Deməli, cisim 80 metr hündürlükdən atılırsa, T bərabərdir düşmə müddəti üçün kökdə 2H bölünsün J düsturundan istifadə edə bilərik. Bərabərdir kök altında 2 vurulsun, hündürlüyün qiyməti 80, sərbəst düşmə tərcinin qiyməti isə 10-dur. 2-ni 80-ə vurduq 160, böldük 10-a 16, kökdə 16-dan isə 4 saniyə çıxmış oldu. Deməli, cisim 4 saniyə ərzində yerə düşəcəkdir. Bəs biz buradan uçuş məsafəsini necə hesablaya bilərik? S bərabərdir Vx vurulsun T bərabərdir. Deməli, buradakı sürətin qiyməti 10 metr bölü saniyədir. Bura yazdım 10. T üçün də 4 tapdıq. Bunları da bir-birinə vurarıq və uçuş məsafəsinin 40 metr olduğunu tapmış olarıq. 9-cu sualda. Cisim müəyyən H hündürlükdən üfüqi istiqamətdə müəyyən sürətlə atılır. Bu cisim 4H hündürlükdən üfüqi istiqamətdə həmin sürətdə atılarsa, uçuş məsafəsi necə dəyişər? Uçuş məsafəsi üçün S bərabərdir, Vx vurulsun T yazmışdıq. Bərabərdir. Həmin sürətlə dediyi üçün Vx olduğu kimi qalır. T-ni yerinə isə yaza bilərəm, kök altında 2H bölünsün J. İndi burada H hündürlükdən atılmışdı, burada isə 4H hündürlükdən atılır. Yəni, hündürlük neçə dəfə? 4 dəfə artır. Hündürlük 4 dəfə artırsa, 4-ün kökü 2-dir. Yəni, bura 2 dəfə artmalıdır və sualımızın cavabı A variantı olmalıdır. 10-cu sualda, 5 metr hündürlükdən 10 metr bölü saniyə sürətlə üfüqi atılan cismin yerə çatan andakı sürətinin şaquli toplananını hesablayın. Yazıram T bərabərdir kök altında 2H bölünsün J. Bərabərdir 2 vurulsun 5 bölünsün 10. O da bərabərdir 1 saniyə olar. Deməli cisim 1 saniyəyə yerə düşübmüş. 1 saniyəyə aşağı doğru düşürsə o zaman V bərabərdir J vurulsun T-dən. J-nin qiyməti 10, T-nin qiyməti 10 vurduq bir-birinə 10 oldu və sualımızın cavabı C variantıdır deyə bilərik. 11-ci sualda 180 metr hündürlükdən 80 metr bölü saniyə sürətlə uçan təyyarədən düşən cismin yerə dəyən anda sürəti yerə nəzərən sürətini hesablayın deyir. 180 metr hündürlükdən düşübmüş. Bax bu şəkildə təyyarədən atıldı tutalım ki cisim bu istiqamətdə gedir. Deməli 80 metr bölü saniyə sürətlə bu cisim gedir. Və yerdən olan hündürlüyü deyir ki nə qədərdir 180 metrdir. O zaman yerdən olan hündürlüyünə də mən deyim 180 metr. Biz buradan T-ni tapa bilərik. Yəni aşağı nə qədər zamanda düşdüyünü tapa bilərik. O zaman yazıram T bərabərdir kök altında 2H bölünsün J. Bərabərdir
Köç altında 2 vurulsun. Hündürlüğün kıymeti 180. Serbest düşme tercihinin kıymeti ise 10'dur. 2'ni 180'e vurarak 360 10'a bölerek 36 36'dan da kök 6 çıkar. Yani cisim 6 saniye ərzində yere düşer diyebiliriz. Yaxşı, bu Vx'in kıymetidir. Bəs Vy neye beraberdir? Vy için ise yazabiliriz. J vurulsun T beraberdir. Serbest düşme tercihinin kıymeti 10. Düşme müddeti 6 saniye ve bunları birbirine vuranda yere 60 metre bölü saniyelik sürətlə değdiğini diyebiliriz. Bak, sağ tarafa doğru, yani üfüqi istiqamette 80, aşağı doğru olan sürəti isə 60'dır. 80 ile 60'ın toplamı 100'e beraberdi ve sualımızın cevabı Y variantı. Yani Pifagor'dan tapırıq 80'in kvadratı üstə gəlsin 60'ın kvadratı köç altında. Köç altında 80'in kvadratı üstə gəlsin 60'ın kvadratı, o da olur 100 metr bölü saniye. 11-ci suala da baxdıq və davam edirik 12-ci suala. 12-ci sualda deyir ki, müəyyən H hündürlüyündən üfüqi istiqamətdə atılmış cismin başlanğıc sürətini və kütləsini 100% artırsaq, uçuş məsafəsi necə dəyişər? Deməli, H hündürlüyündən üfüqi istiqamətdə atılırmış başlanğıc sürətini və kütləsini artırsaq, uçuş məsafəsi necə dəyişər? Belə deyək, uçuş məsafəsi üçün S uçuş bərabərdir Vx vurulsun T yazırıq. Vx, yəni başlanğıc sürəti deyir ki, 100% artırsaq. 100% artırmaq demək 2 dəfə artırmaq deməkdir. Yəni bunu 2 dəfə artırır. Bunu 2 dəfə artırırsa, burada 2 dəfə artmalıdır. Kütlənin artması burada heç bir əhəmiyyət kəsb etmir. Yəni başlanğıc sürət 2 dəfə artırsa, uçuş məsafəsi də 2 dəfə artır deyə bilərik. 9H hündürlüyündən üfüqi istiqamətdə atılmış cismin uçuş müddəti H hündürlüyündən üfüqi istiqamətdə atılmış cismin uçuş müddətindən neçə dəfə çoxdur? Üfüqi istiqamətdə atılmış. Hündürlükdən üfüqi istiqamətdə atılmış cismin uçuş müddəti üçün T bərabərdir kök altında 2H bölünsün J deyirik. Buradan görürük ki, uçuş müddəti hündürlüyün kökü ilə mütənasibdir. Kök altında H ilə mütənasibdir. Yəni, hündürlük 9H'dan H'a qədər düşürsə, yəni hündürlük 9 dəfə azalırsa, 9'un kökü 3'dür. Yəni buradakı qiymət 3 dəfə azalmış olacaqdır. Yəni deyə bilərik ki, bu bundan 3 dəfə çoxdur və sualımızın cavabı A variantı olmalıdır. 20 metr hündürlükdən 30 metr bölü saniyə sürətlə üfüqi istiqamətdə atılmış cismin uçuş müddətinin həmin hündürlükdən sərbəst düşən cismin uçuş müddətinə olan nisbətini hesablayın. Bunlar bir-birinə bərabər olmalıdır. Çünki cisim üfüqi istiqamətdə atılıb və ya sərbəst düşmə hərəkəti icra edir. Bunların uçuş müddətləri T bərabərdir. Kök altında 2H bölünsün J üsulu ilə müəyyən olunur hər ikisinin. Yəni, hər ikisi üçün yalnız hündürlükdən asılıdır. O zaman bunlar bir-birinə bərabərdir. Çünki hündürlüklər bir-birinə bərabərdir. Nəticədə uçuş müddətləri də bir-birinə bərabərdir. Hesablayaq. T bərabərdir. Kök altında 2 vurulsun. 20 bölünsün 10. 40'ı 10'a böldük 4, 4'ten kök 2 çıxdı. Yəni cisim 20 metr hündürlükdən üfüqi istiqamətdə dağıtılsa, sərbəst düşmə hərəkəti də icra edəsə, 2 saniyə ərzində yerə düşəcək və bunların nisbəti 1'ə bərabər olmuş olacaq. Hər ikisi üçün eyni olduğu üçün bunların nisbəti 1'ə bərabərdir deyə bilərik. 15-ci sualda hündürlüyü 45 metr olan güllənin başından üfüqi istiqamətdə atılmış daş güllənin dibindən 45 metr məsafəyə düşmüşdür. Daşın atılma sürətini hesablayın. Birinci növbədə düşmə müddətini hesablayaq. T bərabərdir kök altında 2H bölünsün J. Bərabərdir kök altında 2 vurulsun 45 bölünsün 10. 2'ni 45'e vurduk 90, 10'a böldük 9, 9'dan kök çıxdı 3. Yəni cisim 3 saniyə ərzində yerə düşər deyə bilərik. Və deyir ki, 45 metr məsafədə düşmüşdür. O zaman uçuş məsafəsinin də 45 metr olduğunu deyə bilərik. Yəni güllə bu şəkildədirsə, baxın burada bir tutalım ki, bu şəkildə bir güllə varsa, bu güllənin dibindən 45 metr məsafəyə düşüb, yəni buradan bura qədər gəlib. O zaman bu uçuş məsafəsinin 45 metr olduğunu deyə bilərik. Bura hündürlükdür. Və hündürlüyün 45 metr olduğunu demişdi. İndi bizə deyir ki, daşın atılma sürətini hesablayın. S bərabərdir V vurulsun T-dən. V-ni tapa bilərik. V bərabərdir S bölünsün T. S-in qiymətini 45, T-nin qiymətini isə 3 tapdıq. Və bunları bir-birinə böləndə sürətin qiymətinin 15 metr bölü saniyə bərabər olduğunu deyə bilərik.
Ve devam edirik 16. sualda. Üfüqə bucaq altında atılmış cismin atılan anda sürətinin şaquli toplananı 30 kökdə 3-dürsə, üfüqi toplananı isə 30 olmuşdur, deyir. Cisim hansı başlanğıc sürətlə atılmışdır, deyir bizə. Deməli, belə bir şey deyə bilərik. V bərabərdir. Kök altında V0-ın kvadratı üstü gəlinsin V0, Y-in kvadratı üstə gəlinsin V0, X-in kvadratı. Bərabərdir. Yəni bir növ Pifaqor həll eləyəcək. 30 kökdə 3-ün kvadratı, 30-un kvadratı 900, 3-ə də vuran olur 2700. Üstə gəlinsin, buradakı 30-un kvadratı da 900-dür. 2700-ü də 9 gələndə 3600 olur, 3600-dən də kök 60 çıxır. Yəni sualımızın cavabı C variantıdır, deyə bilərik. 17-ci sualda, müəyyən hündürlükdən üfüqi istiqamətdə V0 sürəti ilə atılan cismin uçuş məsafəsinin atılma hündürlüyündən asılıq qrafiki hansıdır? Deməli, müəyyən hündürlükdən üfüqi istiqamətdə V0 sürəti ilə atılan cismin uçuş məsafəsi. Uçuş məsafəsi üçün bunu S ilə də, L ilə də göstərə bilərik. S bərabərdir, V vurulsun, T yazsaq. Buradan S bərabərdir, V vurulsun. T-ni yerinə də yazıram, kök altında 2H bölünsün J. O zaman biz buradan görürük ki, uçuş məsafəsi buradakı hündürlüyün kökü ilə mütənasibdir. Yəni kök altı bir asılılıq var. O zaman bizə kök altı asılılıq qrafiki lazımdır və kök altı asılılıq qrafiki də burada Y variantında verilmişdir. 18-ci sualla devam edirik. 30 metr bölü saniyə başlanğıc sürətlə üfüqə nəzərən 60 dərəcə bucaq altında atılan cismin A nöqtəsindəki sürətini hesablayın. Deməli, bu cismin A nöqtəsində sürəti bir dənə üfüqi toplananı var. Yəni, sürətin şaquli toplananı burada yoxdur. Vy yoxdur, bir dənə Vx var. Vx-i də bildiyimiz kimi V0 kosinus alfa ilə tapırıq. Yazıram, Vx bərabərdir. V0 vurulsun, kosinus alfa. Buradan Vx bərabərdir. V0-ın qiyməti, yəni sürətin başlanış qiyməti 30-dur. Kosinus alfanı da verib 1 bölü 2. Burada yazdım 1 bölü 2. 30-u vurdum 1 bölü 2-yə. Nəticədən sürətin üfüqi toplananının 15 metr bölü saniyə olduğunu tapmış oluruq. Və davam edirik 19-cu sualla. Başlanğıc sürəti 100 metr bölü saniyə olan cisim üfüqə nəzərən 30 dərəcə bucaq altında atılmışdır. 2 saniyə sonra bu cismin sürətinin şaquli toplananının ədədi qiymətini hesablayın. Birinci növbədə sürətin şaquli toplananının başlanğıc qiymətini hesablaya bilərik. Yəni V0 Y bərabərdir. V0 vurulsun. Sinus alfa yaza bilərik. Buradan V0'ın qiyməti 100'dür, sinus alfa ise 0,5'dir. Bunları bir-birinə vurduqda V0 Y'in 50 metr bölü saniye olduğunu görmüş oluruq. Deməli, sürətin Y oxu üzerindeki proyeksiyası 50 metr bölü saniyeye bərabərdir. Bəs 2 saniye sonra nə qədər olar? Yazıram, VY bərabərdir. V0 Y çıxılsın JT. Deməli, başlanğıc qiymət 50 çıxılsın. J-nin qiyməti 10, T-nin qiyməti də 2. 10-u 2-yə vurdum 20, 50-dən də 20 çıxdım və sürətin şaquli toplananının 30 metr bölü saniyəyə bərabər olmuş olduğunu görürük. Və burada da sualımızın cavabı Y variantı olmuş olur. 20-ci sualda. Cisim üfüqə nəzərən 60 dərəcə bucaq altında 60 metr bölü saniyə başlanğıc sürətlə atılmışdır. Maksimal qalxma hündürlüyündə cismin sürətini hesablayın. Üfüqə nəzərən 60 dərəcə bucaq altında atılıbsa, baxın bu şəkildə bir yol izləyib deyək. Burada maksimal qalxma hündürlüyündə bunun yalnız sürətinin üfüqi toplananı var, yəni Vx-i var. Həmən Vx-in isə V0 kosinus alfaya bərabər olduğunu bilirik. V0 kosinus alfa. Buradan Vx bərabərdir. V0-ın qiyməti, yəni sürətin başlanğıc qiyməti 60-dır. Kosinus alfa isə 1 bölü 2 olduğunu görürük. 60 da 1 bölü 2-yə vuranda 30 metr bölü saniyə alırıq və sualımızın cavabı C variantı olmuş olur. 21-ci sualda. Birinci və ikinci cisim uyğun olaraq yer səthindən üfüqə nəzərən alfa bərabərdir 30 dərəcə və alfa bərabərdir 45 dərəcə bucaq altında atılmışdır. Başlanğıc sürətlərin bərabər olduğunu bilərək uçuş məsafələrini, nisbətini bizdən soruşur. Deməli, belə bir şey düşünə bilərik. Necə bir şey düşünə bilərik? Deyərik ki, uçuş məsafəsi üçün L bərabərdir V0'ın kvadratı vurulsun sinus 2 alfa bölünsün J. Belə bir düsturumuz var uçuş məsafəsi üçün. İndi başlanğıc sürətləri eynidirsə, J'lər zaten eynidir. Biz o zaman bu L'lər üçün nisbət tapsaq, L1 bölü L2 bərabərdir.
Birincisi üçün bucak 30 derecede düzdür. Burada ise var sinüs 2 alfa. Yani sinüs 2 vurulsun 30. Yani buraya yazabilirik. Sinüs 60 bölünsün. İkincisi üçün sinüs 2 vurulsun alfa bucağı da 45 derece. İkinin de 45'e vurarak 90 derece olur. Yani ikincisi üçün ise sinüs 90 yazabilirik. Beraberdir. Sinüs 60'ın kıymetinin kök 3 bölü 2 olduğunu göreceğim. Sinüs 90 ise 1 olduğunu burada verip ve neticede bunların nispeti kök 3 bölü 2'ye beraberdi. Yani sualımızın cevabı C variantıdır diyebiliriz. 22. sualda üfüge bucak altında atılan cismin başlangıç sürat vektörü tasvir olunub. Bu cismin uçuş müddetini hesablayın deyir bize. Demeli uçuş müddetini hesablayın. Uçuş müddetini T beraberdir. Birinci növbədə burada V-Y var. V-Y. Deməli, T bərabərdir. 2V0Y bölünsün J düsturuyla hesab edə bilərik. O zaman buradan T, yəni bu uçuş müddətindən söhbət gedir təbii ki. T uçuş bərabərdir. 2 vurulsun. V0Y'in qiyməti 12 olduğunu görürəm. Buraya yazıram. 12 bölünsün J'nin qiyməti de 10'dur. 2'ni vurduk 12'ye. 24. 24'ü de 10'a böldük. 2 tam 4 saniye. Sualın cevabı A variantı olmuş oldu. Devam edirik 23. sualda. Yer səthindən üfüqə nəzərən alfa bərabərdir 37 dərəcə bucaq altında atılmış cismin maksimal yükseklikte sürəti 40 metr bölü saniye olarsa, cismin atılma anındakı sürətini hesablayın. Maksimal yükseklikteki sürəti Vx'dir. Belə deyək, cisim tutalım ki, üfüqə nəzərən bucaq altında atıldı. Gəldi, bunun maksimal yükseklikte bir dənə üfüqi toplananı var sürətinin, yəni Vx'i var. Vx. Ve hemen Vx'in bize deyir ki 40 olduğunu deyir. Vx beraberdir 40'tır. Biz böyle bir şey yazabiliriz. V0 vurulsun kosinus alfa beraberdir 40. V0 vurulsun kosinus alfanın kıymetini 37 0 tamında 8 verip V0 vurulsun 0 tamında 8 beraberdir 40'a. Buradan V0 beraberdir 50 metre bölü saniye olar. Çünkü 50'nin 0'ında 8'e vurmalı ki 40 olsun. Yani süratin başlangıç kıymeti 50 metre bölü saniye olmalıdır. 24. sualda. Üfüqə nəzərən 53 dərəcə bucaq altında atılmış 50 metr bölü saniyə başlanan sürətlə atılmış cismin maksimal qalxma hündürlüyünü bizdən istəyir. Maksimal qalxma hündürlüyü üçün V0Y'in kvadratı bölünsün 2J yaza bilərik. Birinci növbədə V0Y'i tapaq. V0Y bərabərdir V0 sinus alfadır. Yəni 50 vurulsun. Sinus alfanın qiyməti də 0,8. Bunları bir-birinə vuranda sürətin Y oxu üzerindeki kıymetinin 40 olduğunu tapırıq. Burada ise kvadratı var. Demek ki 40'ın kvadratı yazmalıyız. 40'ın kvadratı 1600'dür. Bölünsün 2 vurulsun. J'nin kıymeti de 10. Buradan 1600'ü de 20'ye bölende maksimal kalkma hündürlüğünün 80 metre olduğunu görmüş oluruz. Yani sualımızın cevabı B variantı olacaktır. 25. sualda. 60 metre bölü saniye başlanan sürətlə üfüqə nəzərən bucaq altında atılan cismin atılan anda sürətinin şaguli toplananı 30 kökdə 3 olmuşdur. Trayektoriyanın təpə nöqtəsində bu cismin sürətini hesablayın. Şaguli toplananı da deyir. Şaguli toplananı deyir ki, yəni yuxarı doğru olan sürəti 30 kökdə 3'dür. Ümumi sürət isə 60'dır deyir. 60 metr bölü saniye sürətinə atılıb. Yəni V0 bərabərdir 60'dır. Biz buradan Vx'i tapmalıyıq. Vx'i. Elə bil ki, hipotenuz var, kateti var, digəri kateti tapmaq lazım. O zaman belə bir şey düşünə bilərik. Vx'in kvadratı bərabərdir. 60'ın kvadratı çıxılsın 30 kökdə 3'ün kvadratı. Bərabərdir. 60'ın kvadratı 3600'dür. 30 kökdə 3'ün kvadratı da 900'ü de 3'e vurarıq 2700'dür. 3600'dən de 2700'ü çıxarıq. 900 olar. Buradan Vx'in kvadratı bərabərdir. 900. Buradan Vx'in özünü tapmaq istəsək. Vx bərabərdir 30 metr bölü saniye olacaqdır. Yəni sualımızın cavabı A variantıdır deyə bilərik. Davam edirik 26-cı sualda. Üfüqə nəzərən bucaq altında atılan cismin maksimal qalxma hündürlüyü 20 metr olarsa, bu cismin uçuş müddətini hesablayın. Deməli, T bərabərdir kök altında 2H bölünsün J düsturundan.
Kök altında 2 vurulsun, 20 bölünsün, 10 yaza bilərik. 2-ni 40-a vurduq, 20-yə vurduq. 40, 10-a böldük, 4. 4-dən də kök çıxdı, 2. Yəni cisim 2 saniyəyə yuxarı qalxar, 2 saniyədə aşağı düşər. Nəticədə bu cisim ümumi 4 saniyə uçmuş olar. O zaman buradan T uçuş bərabərdir 4 saniyə deyə bilərik. Yəni sualımızın cavabı B variantı olacaqdır. 27-ci sualda üfüqə müəyyən bucaq altında atılmış cismin cisim maksimal uzaqlığa düşmüşdür. Bayaq demişdik ki, maksimal uzaqlığa düşməsi üçün alfa bucağı 45 dərəcə olmalıdır. Şərt budur. Alfa bucağı 45 dərəcə olmalıdır ki, ən uzaq məsafəyə uçsun. Cisim yerdən olan maksimal hündürlüyündən 10 metr olduğu məlumdursa, cismin yerdən olan maksimal hündürlüyündən 10 metr olduğu məlumdursa, başlanış sürətini hesablayın. Maksimal qalxma hündürlüyünün isə V0 Y kvadratı bölünsün 2J düsturuyla təyin olunduğunu bilirik. Bizə deyir ki, başlanğıc sürətini hesablayın. V0 Y-in yerinə də yaza bilərik. V0 kvadratı sinus kvadratı alfa bölünsün 2J. Biz buradan V0-ın kvadratı bərabərdir. Sinus kvadratı alfanı yazarıq məxrəcdə. V0 kvadratı sinus kvadratı alfa bir-birinə vurulduğu üçün sinus kvadratı alfanı məxrəcdə yazdıq. 2J H-ı da yazdıq kəsrin surətində. Bərabərdir. 2 vurulsun, J-nin qiyməti 10, H-ın qiyməti, yəni hündürlüyün qiyməti də 10-dur. Bölünsün sinus kvadratı alfa. Sinus 45-də, sinus 45-də alır kökdə 2 bölü 2. Kvadratı olduğundan dolayı kökdə 2 bölünsün 2-nin kvadratını almalıyıq. O da 1 bölü 2 olur. Hə, 1 bölü 2. Burada yazıram 1 bölü 2. Bərabərdir. 2-ni 10-a vurduq 20, 20-ni 10-a vurduq 200. 200-ü də 1 bölü 2-yə böldüm, oldu 400. V0-ın kvadratı 400-dürsə, V0-ın özü 20-yə bərabər olmalıdır. Yəni, sualımızın cavabı B variantıdır deyə bilərik. 28-ci sualda davam edirik. 45 metr hündürlükdən 10 metr bölü saniyə sürətlə üfüq istiqamətdə atılmış cismin uçuş məsafəsini metr ilə hesablayın. Birinci növbədə uçuş müddətini hesablayaq. T bərabərdir kök altında 2H bölünsün J. Bərabərdir kök altında 2 vurulsun 45 bölünsün J-nin qiyməti də 10. 2-ni vurduq 45-ə 90, 10-a böldük 9, kökdən çıxdı oldu 3 saniyə. Buradan biz uçuş məsafəsini hesablaya bilərik. S bərabərdir V vurulsun T. Sürətin başlanğıc qiyməti 10, zaman 3, vuraraq bir-birinə və buradan uçuş məsafəsinin 30 metrə bərabər olduğunu deyə bilərik. Yəni sualımızın cavabı 30 metr olacaqdır. Devam edirik 29-cu sualla. Üfüqə bucaq altında atılan cismin başlanğıc sürətinin şaquli toplananı 20, üfüqi toplananı 15-dir. Bu cismin uçuş məsafəsini hesablayın deyir bizə. Uçuş məsafəsini hesablamaq üçün birinci növbədə qalxma müddətini ya da uçuş müddətini hesabla bilərik. Qalxma müddəti üçün yaza bilərik V0 Y bölünsün J. Uçuş məsafəsi üçün isə 2 V0 Y bölünsün J yaza bilərik. Bərabərdir 2 vurulsun 20 bölünsün 10. 40-ı 10-a da bölərik 4 olar. Deməli cisim 4 saniyə uçarmış. Buradan uçuş məsafəsini hesablaya bilərik. S bərabərdir V vurulsun T bərabərdir. V0 X 15-dir. T uçuş isə 4-dür. Vurduq bir-birinə və buradan uçuş məsafəsinin 60 metr olduğunu görmüş olduq. Devam edirik 30-cu sualda. Müəyyən hündürlükdən üfüqi istiqamətdə atılan cismin yalnız başlanğıc sürətinin qiyməti artırılır. Hansı ifadələr doğrudur? Aha, cismin uçuş müddəti dəyişmir deyir. Uçuş müddəti müəyyən hündürlükdən üfüqi istiqamətdə atılan cismin uçuş müddəti üçün T bərabərdir, kök altında 2H bölünsün, J düsturu yazırıq. Yəni, başlanğıc sürəti sən artırsan da, azaltsan da, buradakı T-ni dəyişə bilməyəcəksən. Yəni, cismin uçuş müddəti dəyişmir, doğrudur. Sonra, uçuş müddəti azalır, uçuş müddəti artır. Təbii ki, bunlar artıq yanlışdır. Uçuş məsafəsi S bərabərdir, V vurulsun, T. Başlanğıc sürətini əgər artırırsansa, o zaman burada S-i də artırırsan deməkdir. Yəni, uçuş məsafəsi artır. O zaman buradan sualımızın cavabı 1-6 olmuş olur. Davam edirik növbəti sualla. Müəyyən hündürlükdən üfüqi istiqamətdə atılmış cismin uçuş məsafəsi və uçuş müddəti üçün Euler Venn diaqramında
uyğun ifadələri müəyyən edin. Baxın, bu uçuş məsafəsi, bu da uçuş müddəti. Hər ikisi skalar kəmiyyətdir, yəni istiqaməti olmayan kəmiyyətlərdir. Zamanın vahidi beynəlxalq sistemdə saniyədir. Sonra, müəyyən hündürlükdən atılan cisim üçün cismin kütləsindən asılıdır. Heç biri cismin kütləsindən asılıq təşkil eləmir. Yəni, burada L də, T də cismin kütləsindən asılı deyil. Başlanış sürətdə düz mütənasibdir, deyir. T üçün yazırıq kökdə 2H bölünsün J. L üçün isə yazırıq V vurulsun T. Deməli, başlanış sürətdən düz mütənasib asılı olan budur. Bu isə başlanış sürətdən asılı deyildir, deyə bilərik. 32-ci sualda. Boş kanallara uyğun gələn müvafiq fiziki kəmiyyətlərin işarələrini müəyyən edin. Kosinus alfaya bərabər olan V0x-dir. V0x bərabərdir V0 kosinus alfa. Sonra L uçuş bərabərdir. V0x vurulsun T'dir. Sonra T də bərabərdir. Kök altında 2H bölünsün J'dir. J'dir. T bərabərdir. Kökdə 2H bölünsün J'dir. Yox, T bərabərdir. 2V0y bölünsün J'dir. V0y üçün də kök altında 2JH düsturuna istifadə etmək olar. Beləliklə, B variantında olan sualların da izahlarını bitirmiş olduq və keçirik C variantında olan sualların izahlarına. Üfüqə nəzərən, bucaq altında V0 başlanış sürəti ilə atılmış cismin A nöqtəsindəki sürətinin üfüqi Vx və şaquli Vy toplananları hansı ifadə ilə təyin edilir, deyir bizə. Vx-in qiyməti, yəni üfüqi toplanan heç vaxt dəyişmir. Bunu yadınızda saxlayın. Cisim x oxu istiqamətində bərabər sürətlə hərəkət edir və bu qiymət V0 kosinus alfa ilə müəyyən edilir. Bu dəyişmir. Bəs Vy necə? Cisim yuxarı doğru qalxdıqca yavaşayan hərəkət edir. O zaman biz yaza bilərik Vy bərabərdir. V0y çıxılsın jt. V0y üçün yaza bilərik V0 sinus alfa. Geriyə qaldı jt çıxılsın jt. Deməli, Vy üçün yaza bilərik V0 sinus alfa çıxılsın jt. Vx üçün isə V0 kosinus alfa yaza bilərik. Yəni, sualımızın cavabı Y variantı olmalıdır. İkinci sualda. H hündürlüyündən 10 metr bölü saniyə sürətlə üfüqi istiqamətdə atılan cismin uçuş müddəti eyni anda yer səthindən 20 metr bölü saniye sürətlə şaqul yuxarı atılan cismin uçuş müddəti eynidir. Cismin atıldığı H hündürlüyünü bizə hesablayın deyir. Deməli, bunun uçuş müddəti ilə bunun uçuş müddəti eyniymiş. Bu nə qədər müddətdə uçar? T bərabərdir. Bax, bunun üçün hesablayıram. Bu yuxarı doğru atılan cisim üçün yazıram. T bərabərdir. 2V0 Y, yəni 2V0 bölünsün. Y yoxdur burada. 2V0 bölünsün J'dir. Bərabərdir 2 vurulsun 20 bölünsün 10. Bu uçuş müddətidir. 2-ni 20-yə vurduq 40. 40-ı 10-a böldük 4. Deməli cisim 4 saniyə uçub. O zaman bu da 4 saniyə uçmalıdır. Bu 4 saniyə uçubsa o zaman buradan H-ı tapa bilərik. Yaza bilərik H bərabərdir JT kvadratı bölünsün 2. Buradan H bərabərdir. J-nin qiyməti 10-dur. T-nin qiymətini 4 tapdım kvadratı 16 olur. Bölünsün 2. 160-ı da 2-ə bölərik. Nəticədə sualımızın cavabı 80 metr olar. Çox da rahat məsələdir deyə bilərik. Üçüncü sualda. 45 metr hündürlükdən 40 metr bölü saniyə başlanan sürətlə üfüqi istiqamətdə atılmış cismin yerə dəyən andakı sürətini hesablayın deyir. Hesablayaq. Yazaq T bərabərdir kök altında 2H bölünsün J. Və yaxud da VY bərabərdir kökdə 2JH. Bundan da istifadə edə bilərik. Bu daha rahatdır. Bərabərdir. Yəni, burada artıq uçuş müddətini tapmağa ehtiyac yoxdur. Birbaşa V-Y-in özünü tapa bilərik. Kökdə 2 vurulsun. J-nin qiyməti 10, H-in qiyməti 45. Vurduq bir-birinə 20, 20-nin də 45 olduq. 900, 900-dən də kök çıxmış oldu. 30, yəni V-Y 30-dur. İndi bu V-X, yəni üfüqi toplanan 40-dır. Aşağı doğru olan da 30-dur. Bu ikisinin toplamı ikisi bir yerdə 50-yə bərabər olmalıdır. Yəni, Pifagordan 40-ın kvadratı, 30-ın kvadratı söhbətidir. Buradan 50 alırıq və sualımızın cavabı B variantı olmuş olur. Dördüncü sualda. Yer səthindən hər hansı hündürlükdən üfüqi istiqamətdə atılmış cismin ikinci saniyənin sonunda yerə düşür. Cisim yerə dayananda sürət vektorunun üfüqlə əmələ gətirdiyi bucaq 45 dərəcədir. Cismin atıldığı andakı sürətini hesablayın deyir bizə.
Deməli, yer səthindən müəyyən hündürlükdən cisim atılıbmış. Aha. Məsələnin şərtini anlamağa çalışaq. Yer səthindən müəyyən hündürlükdən atıldı. Atıldı, atıldı, gəldi, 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 düşdü. Düşdüyü anda deyir ki, üfüqlə əmələ gətirdiyi bucaq 45 dərəcədir. Yəni bu sürət vektorumuz olsun. Və bunun üfüqlə əmələ gətirdiyi bucağın da 45 dərəcə olduğunu deyir. Yəni bura 45 dərəcədir. Tamam, mən buna deyim V. Bizə nəyə deyir? İkinci saniyənin sonunda yerə düşür deyir. Tamam, ikinci saniyənin sonunda yerə düşürsə, bu cisim Vy bərabərdir. J vurulsun, T düsturundan Vy hesablaya bilərik. Buradan Vy bərabərdir. J vurulsun T. Yəni, belə deyək, 10 vurulsun 2, o da olur 20. Tamam, o zaman Vy 20'dirsə, 45 dərəcəli, 45 dərəcəli üç bucaqda, baxın. 90 dərəcə buradırsa, o zaman 45 dərəcədə buradır, 45 dərəcədə buradır. Tamam mı? Belə bir üç bucaq xəyal edin. Və bu üç bucaqda hər iki bucaqlar 45 olduğu üçün katetlər bir-birinə bərabər olmalıdır. Yəni bura Vy'e, Vy budur. Vy'e biz 20 deyiriksə, 20 tapmışıqsa, o zaman Vx'in qiyməti də 20 olmalıdır. Bura 20 olanda, bu da 20 olmalıdır. Çünki bucaqlar 45'dir. Bərabər yanlı, düz bucaqlı 3 bucaqdır. O zaman buradan biz Vx'e de 20 deyə bilərik. Hər ikisi 20'dirsə, cismin atıldığı andakı sürəti. Cismin atıldığı andakı sürəti həmən buradakı Vx'dir. Yəni cisim, biz demişdik ki, zaman keçdikcə bu Vx'in qiyməti dəyişmir. Yəni burada da Vx olur. Burada da Vx olur, burada da Vx olur. Neçə tapdıq? 20 tapdıq. Vəssalam, şu tamam sualın cavabı B variantı olmuş oldu. 5-ci sualla devam edirik. Müəyyən hündürlükdən 5 metr bölü saniyə sürətli üfüqi istiqamətdə atılmış cisim üfüqə nəzərən 60 dərəcə bucaq altında yerə dəyir. Zərbə anında cismin sürətini hesablayın. Demişdik ki, cisim üfüqə nəzərən belə deyək, müəyyən hündürlükdən üfüqi istiqamətdə atılırsa əgər bu cismin sürətinin üfüqi toplananı dəyişmir. Yəni burada əgər 5-dirsə, burada da 5 olur sürətinin üfüqi toplananı, burada da 5 olur və s. Və bizə deyir ki, üfüqə nəzərən 60 dərəcə bucaq altında bu sürət vektoru aradakı bucaq yəni 60 dərəcədir. Bura 60'dırsa, bax deyirik ki, üfüqə nəzərən bucağın qiyməti dəyişmir, sürətin qiyməti dəyişmir, üfüqi toplananı, yəni burada 5 metr bölü saniyədir. Bizə deyir ki, zərbə anında cismin sürətini hesablayın. İndi baxın, bura 60 dərəcədirsə, bir dənə üç bucaq qururam. Belə bir dənə üç bucaqdır, təsəvvür edin ki, bax bu şəkildə. İndi bura 60 dərəcədir. Buranın 5 olduğunu verib. Burada düşünək ki, nə qədərdir? 30 dərəcədir. O zaman belə bir şey düşünə bilərik. 60 dərəcə. 30 dərəcəli bucaq qarşısındakı, bax bura 30 dərəcəli bucaq qarşısında olan katetdir. 5'dir. 30 dərəcə bucaq qarşısındakı katet hipotenuzun yarısıdır. Düzdür mü? O zaman bura 5'dirsə, buradakı hipotenuz 10 olmalıdır. Çünki hipotenuzun yarısı olmalıdır. Yəni demək istədiyimiz odur ki, buradakı hipotenuz, yəni V 10'a bərabər olmalıdır. Bizə də həmən zərbə anındakı cismin sürətini istəyir. Həmən sürət 10 metr bölü saniyədir deyə bilərik. Yəni sualımızın cavabı B variantı olacaqdır. 6-cı sualda. Üfüqə bucaq altında atılan cismin atılma anında cismin sürətinin şaquli və üfüqi toplananlarına nisbəti 2'dir. Cismin maksimal qalxma hündürlüyünün uçuş məsafəsinə nisbətini hesablayın deyir bizə. Belə bir şey düşünə bilərik. Maksimal qalxma hündürlüyü üçün V0 Y'in kvadratı bölünsün 2J yazırıq maksimal qalxma hündürlüyü üçün. Uçuş məsafəsi üçün isə L bərabərdir V0-ın kvadratı vurulsun belə deyək sinus 2 alfa bölünsün J deyirik. İndi biz buradan nə yaza bilərik? Baxaq görək. İndi biz bunların nisbətini tapmalıyıq. Nəyin? H maksimalın, yəni bunun buna nisbəti. Bunların bir-birinə nisbətini tapaq. Yazıram V0 Y'in kvadratı bölünsün 2J. Məxrəcdə isə bunu yazıram. V0'ın kvadratı sinus 2 alfa bölünsün J. Buradaki J ile buradaki J'ni apardım. Nə qaldı geriyə? Yuxarıda qaldı V0 Y'in kvadratı. Yəni bu deməkdir ki, V0'ın kvadratı sinus kvadratı alfa. Aşağıda isə var V0'ın kvadratı sinus 2 alfa. İndi buradan aləm dəyməlidir bir-birinə görə haçan dəyəcək. Yaxşı, davam edirik. Bərabərdir. V0'ın kvadratları getdi. Nə qaldı geriyə? Sinus kvadrat alfa bölünsün sinus 2 alfa.
Bunu belə yaza bilərəm. Sinus kvadratı alfanı saxlayım. Sinus 2 alfanın da yerinə yazıram. 2 sinus alfa kosinus alfa. Buradakı sinusdan, buradakı sinusdan biri getdi. Yuxarıda qaldı sinus alfa. Aşağıda da qaldı 2. Aşağıda da qaldı 2 nə? Burada bir dənə də 2 var idi. Hə bu 2. Bax burada yazmamışıq həmən 2-ni. Elə bil ki burada vurulanda həmən 2 ilə buradakı 2 4 edir. Yəni 4 olur burada, burada 2 olmur, 4 olur. Bax burada yazıram 2-nin yerinə 4. Sonra buradakı sinusla buradakı sinus getdi. Yuxarıda bir dənə sinus qaldı, aşağıda da bir dənə kosinus qalmış oldu. 4 sinus alfa bölünsün 4 kosinus alfa almış olduq. İndi bizə V0Y bölünsün, V0X bölünsün, bərabərdir 2 dedi, deyir. V0Y nə deməkdir? V0 sinus alfa deməkdir. V0X nə deməkdir? V0 kosinus alfa deməkdir. Və bu V0'ları aparanda sinus bölünsün, kosinus bərabərdir 2'dir, deyir bizə. O zaman sinus bölü kosinusun yerine 2 yaza bilərəm. Buraya yazdım bir dənə 2, məxrəcdə də bir dənə 4 var. 2 ilə də 4'ü apardıq, 1 bölü 2 alındı. Yəni sualın cavabı B variantıdır, deyə bilərik. 7-ci sualı devam edirik. 40 metr bölü saniye başlanan sürətlə yer səthindən üfüqə nəzərən alfa bərabərdir 30 dərəcə bucaq altında atılmış cisim. Neçə saniyə sonra yerdən 20 metr yüksəklikdə olar deyə bizdən soruşur. Birinci növbədə V0Y'i tapaq. Yəni sürətin Y oxu üzərindəki proyeksiyasını tapsaq. V0Y bərabərdir. V0 vurulsun sinus alfa. Yəni 40 vurulsun sinus 30. O da olur 20 metr bölü saniyə. Sonra 20 metr yükseklik bunun maksimal qalxma hündürlüğüdür. Hardan bildik? Yazırıq. H maksimal bərabərdir. V0Y'in kvadratı bölünsün 2J'dən. V0Y'in kvadratı belə deyək ki 20'dir. Kvadratı olur 400. Bölünsün 2 vurulsun 10. O da bərabərdir 20. Yəni burada verdiği 20 metr yükseklik maksimal qalxma hündürlüğüdür. Maksimal qalxma hündürlüğünə yəni maksimal hündürlüğe qalxma müddətinə də qalxma müddəti deyilir və TG şəklində yazılır. Bərabərdir V0 Y bölünsün J yaza bilərik. Bərabərdir. V0 Y'in qiymətini 20 yazdıq. J'nin qiyməti də 10'dur. Bunlar da bir-birinə böləndə 2 saniyə olur. Yəni sualımızın cavabı B variantıdır deyə bilərik. 8-ci sualda. Cisim üfüqə nəzərən 45 dərəcə bucaq altında 20 metr bölü saniyə başlanmış sürətlə atılmışdır. Cismin sürətinin Şaquli toplanandan proyeksiyasının, onun üfüqi toplanandan proyeksiyasından 2 dəfə kiçik olan zaman anını hesablayın. Birinci növbədə üfüqi toplananını hesablayaq. Yəni biz buna deyirik Vx. Və bilirik ki, sürətin üfüqi toplananı zaman keçdikcə dəyişmir. Yəni başlanğıcda Vx nə qədərdirsə, hərəkətin sonuna qədər həmən sürətlə davam edir. V0x bərabərdir. V0 kosinus alfa yaza bilərik. V0'ın qiyməti 20'dir. Kosinusun qiymətini isə kökdə 2 bölü 2 verir. Yazıram kökdə 2 bölü 2. Bu da bərabərdir 10 kökdə 2 olur. Bizə isə deyir ki, cismin sürətinin şaquli toplananı onun üfüqi toplananın 2 dəfə kiçik olsun. Yəni 5 kökdə 2 olsun. Mən yaza bilərəm Vy bərabərdir. V0Y çıxılsın Jt. Çünki yuxarı doğru qalxdıqca yavaş yana hərəkət edir. Vy'in qiyməti 2 dəfə kiçik olduğunu dediyi üçün 5 kökdə 2 olur. Buraya yazıram 5 kökdə 2 bərabərdir. V0Y'de V0 sinus alfa şeklinde yazılır. Yani 20 vurulsun sinus alfa. O da 10 kökte 2 olur. Burada yazıram 10 kökte 2 çıxılsın. J'nin kıymeti 10, T'nin kıymetini bilmirik. 10 kökte 2'den neçeni çıxar ki 5 kökte 2 kalsın. O zaman biz buradan yazabiliriz. 10 T beraberdir 5 kökte 2. Buradan T beraberdir. Kökte 2 bölünsün 2 tapmış oluruq. Yani 8. sualımızın cevabı D variantı olacaktır. Devam edirik 9. sualla. Üfüqə bucaq altında atılan cisim K nöqtəsinə 5 saniyəyə çatır. Başlanğıc sürətin x oxu üzərindəki proyeksiyasını hesablayın. Yəni Vx-i hesablayın deyir bizə. Birinci növbədə cisim O nöqtəsindən atılır və burada K nöqtəsinə gələndə x oxu üzərində baxıram ki 100 metrlik yer dəyişməyib. O zaman mən yaza bilərəm Sx bərabərdir 100 metr. Deyir ki 5 saniyəyə çatır. T bərabərdir 5 saniyə. O zaman biz buradan Vx'i tapa bilərik. Yəni başlanğıc sürətin x oxu üzərindəki proyeksiyası Sx bölünsün T bərabərdir 100 bölünsün 5'ten bunun 20 olduğunu tapmış oluruq. Buradan da 9. sualımızın cavabının Y variantı olduğunu deyə bilərik.
Ve devam edirik 10-cu sualla. Baxaq görək 10-cu sualda bizə nə deyir. Üfüqə nəzərən bucaq altında atılmış cisimin uçuş müddəti 10 saniyədir. Hərəkətin başlanğıcından T1 bərabərdir 1 saniyə və T2 bərabərdir 9 saniyə anlarında cismin olduğu hündürlüklərin nisbətini hesablayın. Cisim deməli bu şəkildə atılıb. Bax, bu şəkildə atıldı, belə bir yol izlədi və gəldi yerə çatdı. İndi baxın, 10 saniyə əgər uçuş müddətidirsə, o zaman biz deyə bilərik ki, bu cisim 5 saniyə müddətində yuxarı qalxıb, 5 saniyə müddətində də aşağı düşüb. Yəni, bu ən maksimal nöqtə var. Həmən bu nöqtəyə 5 saniyə ərzində gəlib. 5 saniyə ərzində də həmən bu maksimal nöqtədən aşağı doğru düşüb deyə bilərik. 5 saniyə də buradan bura gedib. İndi, baxın, hər bir aralığı bax bölürəm. Bura yazıram 1 saniyə, 2, 3, 4-cü və burada nəhayət 5-ci saniyə. Sonra bura yazıram 6, bura yazıram 7, bura yazıram 8, bura yazıram 9, bura da yazıram 10. Baxın, indi fikir verin. 1 və 9-cu saniyə aralıqları deyir. Fikir versək, 1-ci saniyə və 9-cu saniyə zaman aralıqlarında cisim eyni nöqtədədir. 2-ci və 8-ci saniyələrdə eyni yüksəklikdədir. 3-cü və 7-ci, 4-cü və 6-cı, bax bu şəkildə bu zaman anların 4-cü və 7-ci olur. Yəni bu şəkildə 3-cü və, yox, 3 və 7, 4 və 6 saniyə zaman anlarında eyni yüksəklikdələrdə olur. Uzun sözün qısası bizə 1-ci və 9-cu saniyə zaman aralıqlarında deyir. 1-ci saniyə və 9-cu saniyə zaman aralıqlarında cisim eyni hündürlükdədir. Yəni bizə hündürlüklər nisbəti soruşur. Hündürlük nisbəti soruşduğu üçün də 1-ə bərabər olduğunu deyə bilərik. Təkrar edirəm, eyni yüksəklikdədir. Eyni yüksəklikdə olduğundan dolayı da nisbət 1-ə bərabərdir. Yəni, sualımızın cavabı A variantı olacaqdır. Belə, indi davam edirik 11-ci sualla. 3 cisim üfüqdə alfa 1 bərabərdir 15 dərəcə, alfa 2 bərabərdir 45 dərəcə, alfa 3 bərabərdir 60 dərəcə bucaqlar altında eyni başlanğıc sürətlə atılır. Cisimlərin uçuş müddətləri arasında hansı münasibət doğrudur deyə bizdən soruşur. Uçuş müddəti. Deməli, üfüqə bucaq altında atılmış cisimin uçuş müddəti T uçuş bərabərdir 2V0 sinus alfa bölünsün J şəklində təyin olunur. Deməli, buradan görürəm ki, uçuş müddəti sinusla mütənasibdir. Uçuş müddəti sinusla mütənasibdir. Amma burada uçuş müddəti yox, uçuş məsafələri arasındadır. O zaman yazıram S uçuş bərabərdir. V0-ın kvadratı sinus 2 alfa bölünsün J. Buradan görürəm ki, uçuş məsafəsi sinus 2 alfa ilə mütənasibdir. Yəni, biz burada sinus 2 alfalara baxacaq. Bax, məsələn, sinus 30-dur, düzdür. Bəs sinus 30 vurulsun 2, yəni 2 vurulsun 30 olanda olur sinus 60. Bu birincisidir. İkincisi, bax, kosinus 1 dəqiqə, bura 15 dərəcədir. Alfa 1-i 15 dərəcə verib, 2 alfa da olur 30 dərəcə. Yəni, bura olmalıdır 30 dərəcə. Sonra ikincisini verib 45 dərəcə. O zaman bu olur sinus 90. Üçüncüsünü verib 60. Bu da sinus 2-yə burada vuranda 120 olur. Sinus 120 demək də sinus 60 deməkdir. Sinus 60 deməkdir. İndi baxıram, ən böyük haradadır? Ən böyük buradadır. O zaman ikincisi ən böyükdür. Yəni, L2 ən böyükdür. Sonra buradadır. Yəni, bu L3-dür. Sonra isə ən kiçikdə buradadır. Bu da L1-dir. Yəni, L2, L3, L1 şəklində sıralanacaq və nəticədə sinus 120, o da L2, L1, L3 şəklində sıralanacaq. O da sualımızın cavabı L2, L3, L1 sualımızın cavabı D variantı olmalıdır. 12-ci sualda 1 və 2 nöqtələrindən eyni anda atılan iki cisim eyni anda 1 və 3 nöqtəsinə düşmüşdür. Cisimlərin başlanğıc sürətlərini müqayisə edin deyir bizə. Deməli, birincinin uçuş məsafəsi üçün S bərabərdir. V1 vurulsun T yaza bilərəm.
Ve ikinci üçün ne yazabilirim? S2 beraberdir. Vx vurulsun T yazabilirim. Ve bu mesafelerin her ikisinin uçuş mesafesinin aynı olduğunu gördük. O zaman buralar beraberdi. T'ler beraberdi. Neticede V1 beraberdir. V2x olacaktır. Bu da beraberdir. V2. V2'ni ben bilmirəm. Yazıram bura V2. Kosinus Bahram 2.60'dı. O da 1 bölü 2 olur. Neticede buradan V1 beraberdir. V2 bölünsün 2. Buradan V2 beraberdir. 2 V1 cevabını almış oluruz. Yani 12. sualımızın cevabı D variantı olacaktır. 13. sualda 3 cisim başlangıç sürat vektorları gösterilir. Cisimlerin kalkabileceği maksimal hündürlükler arasında hansı münasibet doğrudur? Maksimal kalkma hündürlüğü H max beraberdir. V0'ın kvadratı bölünsün 2j. V0y kvadratı bölünsün 2j şeklinde təyin olunur. Demek istediğimiz odur ki, maksimal kalkma hündürlüğü sürətin y oku üzerinde proyeksiyasına asılıdır. Baxırsan, birincinin y oku üzerinde proyeksiyası, ikincinin y oku üzerinde proyeksiyası, üçüncünün y oku üzerinde proyeksiyası hamısı birbirine beraberdi. Hamısı birbirine beraberdirsə, yani V0y'ler birbirine beraberdirsə, o zaman H'lar da birbirine beraber olmalıdır. Yani H1 beraberdir, H2 beraberdir, H3 yazabilirik. Sualımızın cevabı Y variantı olmalıdır. 14. sualda üfüqə nəzərən bucaq altında atılmış cismin başlanğıc sürət vektoru göstərilmişdir. Cismin uçuş məsafəsini hesablayın deyir bizə. Uçuş məsafəsi L bərabərdir. V0'ın kvadratı sinus 2 alfa bölünsün J düsturuyla müəyyən olunur. Buradan V0 kvadratı sinus 2 alfanı biz tapmalıyıq. 1, 2, 3, 4. Burada 1, 2, 3. Aha, bunu belə yaza bilərik. L bərabərdir. V0'ın kvadratı vurulsun 2 sinus alfa kosinus alfa bölünsün j. Bərabərdir. İndi bura 3 bölgüdür. Bura isə 4 bölgüdür. O zaman bura 5 bölgü olmalıdır. Və hər bölgünün 10 olduğunu deyir. O zaman bura 5 vurulsun 10'dan 50 olacaq. Yəni sürətimin başlanğıc qiyməti 50'dir. Burada kvadrat olduğu üçün 50'nin kvadratı, yəni 2500 yazdıq. Vurulsun. Düsturda 2 var, 2'ni yazdıq. İndi sinus dediyimiz karşı katetin hipotenuza nisbətidir. Yəni 3 bölü 5 bunun sinusudur. Kosinus isə buradakı bitişik katetin hipotenuza nisbəti. O da 4 bölünsün 5 olur. Nəticədə sinusun yerine 3 bölü 5, kosinusun yerine 4 bölü 5 yazanda bura olur 12 bölünsün 25. 3 4'ün 12, 5 5'in de 25. 12 bölünsün 25. J'nin kıymeti de 10'dur. Bak buradaki 250 ile buradaki 250 gitti. Geriye ne kaldı? 2'ye 12'ye vurduk. 24 bir tane de 0 var. 240 metre. Sualımızın cevabı B variantı olmuş olacaktır. Demek ki 14. sualı da baktık ve geçirik 15. suala. V0 beraberdir 20 metre bölü saniye başlangıç süratle üfüqe nəzərən bucaq altında atılan cismin uçuş məsafəsi 40 metredir. Cismin üfüqe nəzərən atılma bucağını hesablayın. L beraberdir. V0'ın kvadratı sinus 2 alfa bölünsün j yazdıq. Buradan sinus 2 alfa beraberdir. V0'ın kvadratı yukarıda da L vurulsun j. L'in qiyməti 40, j'nin qiyməti 10'dur. Sürətin başlanğıc qiyməti 20'dir, kvadratı olur 400. Bərabərdir. Yuxarıda 400, aşağıda 400, qaldı 1. Deməli sinus 2 alfa bərabərdir 1'dir. O zaman buradakı 2 alfa hissəsi 90 olmalıdır. Çünki sinus 90'da 1 alır. O zaman 2 alfa bərabərdir 90. Buradan alfa bərabərdir 45 dərəcə olmalıdır. Devam edirik 16. sualla. Üfüqə nəzərən bucaq altında atılan cismin başlanğıc sürət vektoru təsvir olunmuşdur. İkinci saniyənin sonunda bu cismin sürətini metr bölü saniyə ilə hesablayın. Vx dəyişmir. Vx konstantdır. Və qiyməti 30 metr bölü saniyəyə bərabərdir. Vy isə azalır. Yazıram Vy bərabərdir. V0 y çıxılsın jt.
Sürətin y oxu üzərindəki proyeksiyasının başlanğıc qiyməti 60-dır. Çıxılsın, j-nin qiyməti 10, t-nin qiyməti də 2-dir. Burada alınır 40 metr bölü saniyə. Sürətlərdən biri 30-dur, digəri isə 40-dır. 30 ilə 40 Pifaqordan 50 tapılır. Deməli, sürətin qiyməti 50 metr bölü saniyəyə bərabərdir. 17-ci sualda V0 bərabərdir 50 metr bölü saniyə başlanan sürətlə üfüqə bucaq altında atılan cismin trayektoriyanın K təpə nöqtəsindəki sürəti V bərabərdir 40 metr bölü saniyə olarsa, bu cismin maksimal qalxma hündürlüyünü metr ilə hesablayın. Təpə nöqtəsindəki sürəti Vx-dir və bunun 40 olduğunu deyir. Burada əgər Vx 40-dırsa, o zaman buradakı Vx də 40 olmalıdır. Sürət 50-dirsə, o zaman buradan Vy-ə nə qalır? Vy-ə 30 qalır. Çünki bura 30, bura 40 olanda sürət 50 olmuş olur. O zaman biz buradan Vy-ə 30 olduğunu tapmış olduq. V0y bərabərdir 30. Buradan maksimal qalxma hündürlüyünü tapa bilərəm. V0y-ın kvadratı bölünsün 2j bərabərdir. V0y 30-dur, kvadratı oldu 900. Bölünsün 2 vurulsun, j-nin qiyməti də 10-dur. 900-ü 20-yə böləcək və nəticədə buradan maksimal qalxma hündürlüyünün 45 metr olduğunu görmüş olacaq. Üfüqə nəzərən bucaq altında atılan iki cismin başlanğıc sürət vektorları təsir edilmişdir. Hansı ifadələr doğrudur deyə bizdən soruşur. Birinci növbədə uçuş müddəti üçün t bərabərdir 2v0y bölünsün j yazırıq. Buradan V0Y-lərin hər ikisinin eyni qiymətə sahib olduğunu görürük. O zaman T-lər də eyni olmalıdır. Yəni TA bərabərdir TB deyə bilərik. Sonra, deməli burada birinci variantımız doğrudur. İkinci variant yanlış olur avtomatik. Sonra uçuş məsafələri üçün nə deyə bilərik? L uçuş bərabərdir. Hələ ki bunu saxlayaq. Birinci H maksimala baxaq. H max bərabərdir V0Y-lərin kvadratı bölünsün 2j. Buradan v0y kvadratı bölünsün 2j-dən belə deyim ki, buradan görürük ki, maksimal qalxma hündürlüyü sürətin y oxu üzərindəki proyeksiyasının başlanğıc qiyməti ilə uyğundur. Deməli, hər ikisi eyni olduğundan dolayı ha bərabərdir hb olmalıdır. Yəni burada 5-ci variantımız da doğrudur. 1 və 5 olacaqdır. Bir də uçuş məsafəsi üçün. Uçuş məsafəsi üçün nə deyə bilərik? L uçuş bərabərdir Vx vurulsun T deyə bilərik. Yəni uçuş məsafəsi sürətin x oxu üzərində proyeksiyası vurulsun zaman. İndi buradan fikir verirsiniz ki, zamanlar eynidir. Bax, TA bərabərdir TB yazmışıq. Zamanlar əgər eynidirsə, o zaman uçuş məsafəsi buradakı sürətin x oxu üzərində proyeksiyası ilə mütənasibdir. Neçə dəfə fərqlidir? Baxın, biri məsələn 1-dirsə, digəri baxırsan ki 2-dir. 2 dəfə fərqlənir. O zaman 2 dəfə fərqlənirsə, yəni zaman sabit olanda uçuş məsafəsi Vx-dən düz mütənasib asılı olduğundan dolayı burada Vx-lərin də 2 dəfə fərqləndiyini görərək deyirik ki, uçuş məsafələri də, yəni L uçuşlar da 2 dəfə fərqlənməlidir. Yəni B-nin uçuş məsafəsi A-nın uçuş məsafəsindən 2 dəfə böyük olmalıdır. LB bərabərdir 2LA olmalıdır. Nəticədə 18-ci sualımızın cavabı 1, 3 və 5 olmalıdır deyirik. Və davam edirik 19-cu sualla. Bir cismi müəyyən hündürlükdən sərbəst düşür. İki cismi isə eyni anda həmin hündürlükdən sürət ilə üfüqi istiqamətdə atılır. Hər iki cisim üçün hansı fizik kəmiyyətlərin qiymətləri eynidir? Uçuş müddətləri yazıb birincisi. T bərabərdir kökdə 2H bölünsün J. Bəli, hündürlükdən asılı olduğundan dolayı və hər ikisi eyni hündürlükdən düşdüyü üçün birinci növbədə uçuş müddətləri eynidir. Yerə dayanandakı sürətləri eyni ola bilməz. Çünki bunun zaten bir başlanğıc sürəti var. Təcilləri. Bəli, hər ikisinin təcili sərbəst düşmə təcilidir. Yəni J-dir. O zaman təcillərin modulları da eynidir. Ağırlıq qüvvələri eyni ola bilməz. Çünki kütlələr eyni deyil.
O zaman burada eyni olan kəmiyyətlər birinci və üçüncüdür deyə bilərik. Üfüqlə bucaq altında atılan iki cismin başlanğıc sürət vektorları təsvir edilmişdir. Cisimlərin uçuş məsafələri və maksimal qalxma hündürlükləri arasında doğru olan münasibəti seçin. Deməli, birinci növbədə maksimal qalxma hündürlüklərini müqayisə edək. H bərabərdir V0Y'in kvadratı bölünsün 2J. Buradan görürəm ki, hər ikisinin Y oxu üzərindəki sürətinin proyeksiyası eynidir. O zaman hər ikisinin qalxma hündürlüyü eynidir. Zamanlar da eyni olacaq. Çünki T uçuş bərabərdir 2V0Y bölünsün J'dir. O zaman biz buradan yaza bilərik. L bərabərdir VX vurulsun T. Buradan görürəm ki, uçuş məsafəsi VX ilə, yəni sürətin X ox üzərində proyeksiyası ilə mütənasibdir. Birində qiymət 1-dir, digərində qiymət isə 3-dür. O zaman V2-nin X ox üzərində proyeksiyası daha böyük olduğundan dolayı L2 daha böyük olmalıdır. Yəni L2 L1-dən böyük, H1 isə H2-yə bərabər olmalıdır. O zaman buradan sualımızın cavabı 3 və 4 olacaqdır deyirik. Və 21-ci sualla davam edirik. Üfüqə bucaq altında atılan iki cismin başlanğıc sürət vektorları göstərilmişdir. Hansı ifadələr doğrudur deyə bizdən soruşur. Cisimlərin uçuş məsafələri bərabərdir deyir bizə. Uçuş məsafələri bərabər ola bilərmi? Uçuş məsafələri üçün L uçuş bərabərdir V, X vurulsun T uçuş deyə bilərik. Tamam. Buradan görürəm ki V, X-lər eynidir. V, X-lər eynidir buradan görürük ki. Amma uçuş müddətləri bərabərdirmi? Yox, uçuş müddətləri bərabər deyil. Yəni, belə deyim də, Vx-lər hər ikisində, V1-in də, V2-nin də X ox üzərində sürətin proyeksiyası bərabərdir. Lakin uçuş müddətləri bərabər ola bilməz, çünki sürətin Y ox üzərindəki proyeksiyaları fərqlidir. O zaman uçuş məsafələri bərabərdir deyə bilmərik. Uçuş müddətlərinə isə bərabərdir deyə bilərik. Nəyə görə? Heç uçuş müddətlərinə də bərabərdir deyə bilmərik, çünki uçuş müddəti də T bərabərdir. 2V0Y bölünsün J şəklində müəyyən olunur. Birinin sürətinin Y ox üzərində proyeksiyası bu qədərdir, digərinin bu qədər. Eyni olmadığı üçün T-lər də eyni deyil. Maksimal qalxma hündürlükləri bunlar da eyni olmayacaq. Çünki maksimal qalxma hündürlüyü endüstru da V0Y kvadratı bölünsün 2J olmalıdır. Yəni burada üçüncü variantımız da yanlışdır. İkinci cismin uçuş müddəti daha çoxdur. Bəli, ikinci cismin uçuş müddəti daha çoxdur, çünki sürətin Y ox üzərindəki proyeksiyası daha çoxdur. Burada dördüncü variant doğrudur. İkinci cismin uçuş məsafəsi daha çoxdur. Bəli, ikinci cismin uçuş müddəti daha böyük olduğundan uçuş məsafəsi də daha böyükdür. İkinci cismin qalxma hündürlüyü daha böyükdür, bu da doğrudur. Deməli, burada 1, 2, 3 yanlışdır, 4, 5, 6 isə doğrudur deyə bilərik. Davam edirik 22-ci sualla. Cismin sürətinin X və Y oxuna proyeksiyasının zamandan asılı qrafikləri verilib. Cisimlərin hərəkətini soruşur. Baxın, X oxu istiqamətində belə deyim ki, hərəkəti, sürəti sabitdir. Y oxunun isə birinci növbədə əksinə hərəkət eləyir, sonra isə Y oxu istiqamətində hərəkət eləyir. Yox. Burada da, burada Y oxu istiqamətində hərəkətdir, burada Y oxunun əksi istiqamətindədir. Deməli, biz demişdik ki, cisim üfüqə bucaq altında atılanda birinci növbədə yuxarı doğru Y oxu istiqamətində, sonra isə Y oxunun əksi istiqamətində hərəkət edir. Amma sürətin X oxu üzərində proyeksiyası dəyişmir. Deməli, bu üfüqə bucaq altında atılmadır. Birincisi B variantındır. İkincisi, sürətin X oxu üzərində proyeksiyası sıfırdır. Amma cisim Y oxunun əks istiqamətində hərəkət edir. Deməli, Y oxu yuxarı doğrudursa, bu Y oxunun əksinə hərəkət edir. Yəni, sərbəst düşmə hərəkəti icra edir. Cisim müəyyən hündürlükdən sərbəst düşür. Yəni, buna C variantı yaza bilərik. Üçüncüsü, sürətin X oxu üzərində proyeksiyası sabitdir.
Ve cisim Y oxun əks istiqamətində hərəkət edir. Yəni bu tərəfə doğru atılmışdır. X ox istiqamətində sürəti sabit. Y oxunun isə əksinə hərəkət edir. Y oxu yuxarı doğrudur. Bu işə aşağı doğru gedir. Yəni cisim müəyyən hündürlükdən üfüq istiqamətdə atılmışdır. Üçüncüyə də Y variantı yaza bilərik. Yaza bilərik. 1B, 2C, 3D də Y variantı olacaqdır. 23-cü sualda. Cisim müəyyən hündürlükdən şaquli yuxarı atılır. Üfüq istiqamətdə atılır deyir. Birincisi, şaquli yuxarı atılırsa, birincisi Y oxu istiqamətində hərəkət edəcək yuxarı doğru, sonra isə aşağı doğru Y oxunun əks istiqamətində hərəkət edəcək. Yəni 1-ə yaza bilərik C. Sonra birə deməli C yazdıq. Burada S hər bir hala uyğun yer dəyişməsinin X və Y oxu üzrə proyeksiyası. Hə, X oxu üzrə proyeksiyası isə sıfıra bərabərdir. Çünki cisim X oxu üzrə hərəkət etmir. Y oxu üzrə yuxarı aşağı doğru hərəkət edir. Deməli, 1-ə C-yə yazdıq. 2-yə baxırıq. Üfüqi istiqamətdə atılır. Üfüqi istiqamətdə atılanda Y oxunun əks istiqamətində hərəkət edir. Yəni Y oxu yuxarı doğrudur. Bu isə aşağı doğru düşür. Deməli, Y oxunun əks istiqamətində yeniləşən hərəkət edir. O zaman 2-yə A-nı yaza bilərəm. X oxu istiqamətində isə bərabər sürətlə hərəkət edir. Yəni bura D-ni də əlavə eləyə bilərik. 1C-yə, 2-də də AD variantları olacaqdır. 24-cü sualda. Deməli, deyir ki, cisim müəyyən hündürlükdən üfüqə bucaq altında atılır. Sonra şaquli aşağı atılır, üfüqi istiqamətdə atılır. Sürətin belə deyək ki, qrafiklərini seçin deyir bizə. Birincisi, yuxarı doğru atılanda Y oxu istiqamətində hərəkət edir. Sonra isə Y oxunun əksinə hərəkət edir. O zaman 1-ə D variantı yaza bilərik. 2-də. Burada görürük ki, müəyyən şaquli aşağı istiqamətdə atılırsa, müəyyən başlanğıc sürətlə şaquli aşağı doğru atılmışdır və Y oxunun əks istiqamətində hərəkət edir. O zaman 2-yə C. 3-də də. Burada da aşağı doğru sərbəst düşmə hərəkəti icra elədiyindən 3-ə də B variantı yaza bilərik. 1-də, 2-C, 3-də də B variantı olacaqdır. Beləliklə, bu videonun da sonuna gəlmiş olduq. İzlədiyiniz üçün təşəkkür edirəm. Növbəti videolarda görüşənə dək özünüzə yaxşı baxın. Sağ olun, salamat qalın.